Başkasına ürəkdən etdiyin yaxşılığı eyni zamanda özünə də edirsən. Lev Tolstoy. Salam, siz biləndərə baxırsınız. Salam, necəsiz? Yaxşıyam, sağ olun. Siz necəsiz? Mən də yaxşıyam, normalam. Çox gözəl saçınız var. Sağ olun. Öz saçınızdır, yoxsa parikdir? Xeyr, anam örmüşdü. İndi isə açdım. Anam... Amma öz saçınızdır. Bəli. Öz saçınızdırsa, gəlin onda başlayaq. Bəli. Mina Əsədullazadə, düzdür? Bəli. Mina yoxsa Mina? Mina. Mina? Xeyr, Mina. Mina? Bəli. Tez-tez gülür. Bəli. Niyə? Çünki gülməli, elə bir ki, gülməli hərəkətlər olanda mənim gülməyim gəlir. Əyləncəli, gülməli şeylər olanda mənim gülməyim gəlir. İndi niyə güldünüz bəs? Mən gülməli hərəkət etdim. Xeyr, çünki siz bizi əyləndirirsiniz deyə, siz bizi əyləndirəndə, mən sizin verilişə baxanda isə gülürəm. Məmmədli Fərid. Bəli. Adaş, necəsən? Sənin də adın Fəriddir. Bütün maşınları tanıyır. Doğrudan? Bəli. Bütün maşınları? Bəli. İndi səni yoxlayarıq. Tapsan, hədiyə veririk sənə. Hazırsan? Bəli. Bu nə maşındır? Toyota. Aferin. Buyur. Çox sağ olun. Sənin haqqında növbəti məlumata keçirik. Fərid, yeməkləri yeməmişdən əvvəl iyiləyir. Mən də bunu edirəm. Zarafatsız. Bir daha salam. İsmailova Zümrüd. Düzdür. Dadlı yeməkləri və hind rəqslərini çox sevir. Sevirsən dadlı yeməkləri. Ən çox sevdiyin yemək hansıdır? Kartoşkadır. Əci kartofdur. Nə kartof? Həci? Şirin kartof. Ha, şirin kartof. Hind rəqslərini hardan sevmirsən? Nə vaxtdan sevirsən? Dünəndən. Dünəndən. Hörmətli ekspertimiz, siz öz cavablarınızla, şeirlərinizlə, varlığınızla bizə şərəf verirsiniz. Çox sağ olun. İcazənizlə başlayaq. Bəli. İlk sualımız, həyatınızdan razısınız? Bəli, çox razıyam. Çox optimist insansın, belə çox insana enerji keçir, müsbət enerji keçir sizdən. Bəli. Nəyə görə razısınız? Çünki hər şey həyatımda rahat keçir. Öz həyatımdan razıyam. Bəli. Ən çox nədən razısınız? Çünki mənim gözəl ailəm var. Ümumiyyətlə, həyatdan razısınız? Hə. Mənim anamı çox sevirəm, atamı çox sevirəm, dostlarımı çox sevirəm. Onlar səni sevir? Hı. Ekspertimiz həyatından razıdır, yoxsa yox? Çox şeydən razıyam. Misal üçün, ən çox nədən razısınız? Məsəl üçün razıyam. Dostumla oynayıram. Sonra... Belə, yəni ki, özüm-özümlə belə yaxşı hiss edirəm də. Yəni ki, belə yaxşılıqdır, yaxşı hiss edirəm də, yəni belə özümlə. Uşaqları nədən uzaq saxlamaq, nədən qorumaq lazımdır? Uşaqları pis şeylərdən uzaq saxlamaq, müharibədən uzaq saxlamaq lazımdır. Məsələn, uşaqlar maşın yoluna qaça-qaça gedərsən, təhlükəlidir. Həmişə əlindən tutmaq lazımdır, düzdür? Bəli. Telefondan uzaq saxlamaq lazımdır? Bəli. Uşaqları nədən uzaq saxlamaq, nədən qorumaq lazımdır? Analarından uzaq saxlamaq lazımdır. Silahlardan qorumaq lazımdır, bıçaqlardan qorumaq lazımdır, iynələrdən, iti şeylərdən, soyuq silahlardan, isti silahlardan qorumaq lazımdır uşaqlar. Balaca uşaqlar. Harada özünüzü daha yaxşı hiss edirsiniz? A variantı supermarketdə, B variantı evdə və C variantı məktəbdə. Məktəbdə. Nəsə maraqlıdır. Məktəbdə. Məktəbə gəyirsiniz? Yox, məktəblər bağlıdır. Ona görə orada rahat hiss edirsiniz, düzdür? Bəli.
Supermarket, ev, məktəb. Hara yaxşıdır? Məktəb çıxdıq. Bağçada. Bağça, ev yoxsa supermarket? Bağça. Supermarket. Supermarket. Supermarket yoxsa bağça? Bağça. Bağça yoxsa supermarket? Nə qədər fikir dəyişdi? Bu yaxşı, gəl, götür. Supermarketdə. Niyə? Çünki shopping xoşuma gəlir. Təşkilə, paltar shoppingə xoşuma gəlmir elə də. Shoppingdən nəsə alasan əsas, düzdür? Bəli. Hansı daha qorxuludur? Pul itirmək, ağılını itirmək, yoxsa dostunu itirmək? Ağılı itirmək. Fikirləşmədən cavab verirsiniz siz? Bəli, ağılı itirmək. Ağılı itirmək çox pistir. Bəli. Dostumu itirmək. Ən ağır odur, düzdür. Neçə dostunuz var? Üç. Üç. Çox sağlam. Neçəsini itirmişsiniz? Heç birisini. Heç birini. Sizə bundan da yaxşı, vəfalı dost arzulayıram. Həmişə dostunuz yanında olsun. Yaxşı günlərinizdə də, pis günlərinizdə də əsl dost. O dostdur ki, kim ki? Dostumu itirmək. Dostumu itirmək çox çətin, ağırdır, düzdür. İtirmişsinizsin də nə kimi dostunuzu? Yox. Yox. Dostu itirmək. Milyon manat itirdiniz yoxsa dostunuzu? Hansı qorxuludur? Dost. 2 milyon manat. Dost. Evdəkilər razıdır sizlə? Pul, yəni ki, pulu itirsək, yəni ki, pulu tərzdən qazana bilərik. Aha. Amma dostu qazanmaq. Dostu da qazanmaq olar da, yox? Yox, dostu qazanmaq olar. Sən pulu qazandandan sonra dostunu da qazanacaqsan. Narahat olma. Nanə adam adıdır yoxsa göyərti? Göyərti. Bəli. 100%. Bəli. Xoşluysan nanə? Bəli, çox istəyirəm. Nəyə yiyirlər onu? Adələm. Belə adi yavanda yemək olar, şorbayı qatıb da yemək olar. Göyərti. Xoşluysun göyərti yemək. Hə? Göyərti yersiniz? Soğan, şüyüd, keşniş, cəfəri? Bəli. Xoşluysunuz? Bəli. Göyərti. Xoşluyursunuz nanə? Yox, göyərti xoşluyursunuz. Göyərti xoşluyursunuz. Nanə xoşlamırsınız, göyərti xoşluyursunuz. Hansı göyərtini daha çox xoşluyursunuz? Soğan göyərtini. Ola, ola. Qəşək indi. Ekspert nə fikirləşir? Nanə həm addır, həm göyərti adıdır. Nanə. Ən sevdiyiniz göyərti hansıdır? Bütün göyərtilər. Teçinə Reyhandan xoşuma gəlmir. Reyhan? Bəli. İnsan hansı yaşlarda daha ağıllı olur? 10 yaş. Yəni, böyüyəndə. Yəni, 10-20 belə. 10-20 böyümək deməkdir. Sizin neçə yaşınız var? 8. 8. Bəli. Siz böyümüsünüz, yoxsa elə yox? Böyümüşəm. Ağıllısınız? Bəli. 20. 20 yaşında. Nəyə görə 20, Fərid? Çünki mən böyük oğlanam, ağıllı olmalıyam. Meyvədə. Meyvədə. Bəs hansı yaşda? Qoca, cavan, uşaq, hansı yaşda daha ağıllı olur? Uşaqda. Uşaqda. Sən hesab edirsən ki, sən indi ağıllısan, düzdür? Fərq yoxdur elə hansı. Olsun 20, olsun 40, olsun 50. Adam yəni ki, adamın ağlına baxır. O, ağıllıdır, mədəniyyətlidir, necədir? O, ağlına baxır. Şehri tamamlayım. Gedirdim yolla, çıxdı qarşıma. Gedirdim yolla, çıxdı qarşıma. Bir... Xala, ola bilər? Xala, bəli, ola bilər. Atam maşınla. Kim? Zümrüt. Gedirdim yolla, çıxdı qarşıma zümrüt. Pis deyil. Axırını layla qutarmalıdır. Bəlkə başqa bir şeydir. Gedirdim yolla, qarşıma çıxdı zümrüt çoxlu pulla. Yox? Yox. Sadəcə zümrüt. Qafiyə olsun da, bildiniz də. Gedirdim yolla, qarşıma çıxdı... Bir molla. Bravo. Görürsünüz. Elə belə buna ekspert adı verməmişik biz.
Biləndərdə reklamlar. Mina xanım, biz sizə bir əşya veririk. Qəpiyə. İndi isə Biləndərdə mən uşaq olanda rubrikası. Gəlin baxaq bu dəfə kim öz uşaqlıq illərinə qayıdacaq. Mən uşaq olanda sakit təbiətli idim, öz dünyamda yaşayırdım. Gəlin körpə vaxtlarıma qayıdaq. Bilirsiniz, atam ailədə ilk övlad olub və onun balasının dünyaya gəlişi maraq doğurmuşdu və qohumlar təbii ki, uşağı görməyə gəlir və bizdən ayrılan qonaqların bir fikri olub. Əyyubun qızı doğulub və uşağın sifətində gözdən başqa bir şey yoxdur. Mən Binəqədi rayonu 99 sayılı məktəbdə təhsil almışam və bizim sinif bütün yarışlarda qalib olduğuna görə 5-ci sinifdə artıq bizə biologiya otağını verdilər. Bizə verilən otaqda həşəratlardan tutmuş heyvanlara qədər rəflərdə yerləşdirilmişdi. Və artıq 11-ci sinifdə biz o sinifi tərk edəndə nə həşəratlardan əsər var idi, nə də həmin o heyvanlardan. Amma təbii ki, məktəbimizin üzünü ağ etdiyimizə görə bizi çox da danlamadılar. Mən məktəb illərində bir müddət sinif qonu oldum. Sonra imtina elədim. İndi bu imtinanın səbəbini sizə açıqlayacağım. Sinif uşaqları bəzi dərslərdən qaçırdı. Mənim də könlümdən keçirdi. Amma sinif qonu olduğuma görə məsuliyyətim böyük idi. Onlar qaçandan sonra mən ya dəhlizdə 50 jurnalla gəzəsi olurdum, ya da onlara qoşulub dərsdən qaçırdım. Sonra da danlanan kim olurdu? Təbii ki, mən. Siz dostluq nədir, sinif qom olmaq nədir yaxşı bilirsiniz. Mən də bu balansı qorumaq üçün sinif qom olmaqdan imtina elədim. Biz ailədə 3 uşaq idik. Mənim böyük olmağıma baxmayaraq, məndən sonraki qardaşım bizi idarə eləyirdi. Həm də ailədə ən dəcəlimiz də elə o idi. Siz düşünün, gün ərzində plan qururdu və həmin plana görə demək olar ki, biz də ona qoşulub hərəkət eləyirdik. Nəticə etibarilə, axşam valideynlər evə gələndə, döyüləndə elə olurdu. Buna bir misal gətirim. Valideynlərimiz işə gedəndən sonra, bizim, deyək ki, məndən sonraki qardaşımla, həmin dəcəl olan qardaşımla aramızda söz olurdu. Və mübahisə düşəndə, təbii ki, o cıqallıq eləyirdi, mən qalırdım arada. Yenə də bu balansı qorumaq üçün çalışırdım onu valideynlərimiz gələnə qədər yola verim. Amma bəzən mümkün olmurdu. Düşünün, soyuducunu açırdı, oradan yumurtanı götürürdü, sanki oynuyormuş kimi onu göyə atırdı. Və göyə atanda təbii ki, ya gedib o tavana yapışırdı, ya da yerə düşüb çırpılırdı. Bu halda mən neynəməliydim, əsəbləşirdim və özüm bir tədbir görürdümsə görürdüm, görmürdümsə də valideynlərimiz gələndə şikayət eləyirdim və öz payını alırdım. Belə hallar çox idi. Bir maraqlısını da danışacağım sizə. Yenə qardaşım qonşu bağdan yetişməyən narı gedib dərir. Və bu haradasa gün ortadan sonra baş verir. Anam da həmin gün işdən tez gəlir. Tez gəldiyinə görə biz də artıq qorxuya düşmüşük ki, yenə də ana gələndən sonra danlanan mən olacağım, amma vurulan qardaşım. Anam gəldi və o nar dolu əllərində Vasifi gördü. Gördükdən sonra həmin narları necə qırmısansa get, ağacın üstünə yapışdır, dedi. Bu da təbii ki, mümkün deyil idi. Yenə də döyülən Vasif oldu. Sevimli balalarımız, biz artıq Qarabağlı Azərbaycanda yaşayırıq. Bugündən sonra sizə gözəl ailə, sağlam həyat, xoşbəxt gələcək arzulayıram. Oyuncaqlarınız bol olsun, dostlarınız çox olsun. O gün olsun ki, valideynləriniz sizə baxaraq fərəhlənsin, qürurlansın və bunun üçün nə lazımdır? Siz gələcəyiniz parlaq olsun deyə oxuyun, oxuyun və oxuyun. Deyəsən, hörmətli ekspertimiz böyüyür. Bu, onun şeirlərində də hiss olunur. Və eşitdim, bu dəfə sevgidən şeir yazmışsınız. Hə? Eşidək, eşidək. Beləliklə, poeziya dəqiqələri Rəsulla. Sevgi haqqında şeir, hə?
Raman. Raman. Sevgi. Ne güzel histir. Yaxşı ki insanlar sevə bilir. Bir-birini, yeri, göyü, vətəni. Necə olardı sevməsəydi anam məni? Atamı, atam onu. Qaranlıq bir yerdir ki dünyanı. Həmişə soyuq olardı. Sevgi olmasaydı əgər. Sevgisiz doğulmazdı ki insan. Yaranmazdı mahnılar. Şeir, roman. Torpaqda çıxmazdı güllər. Bitərdi tikan. Maraqsız keçərdi zaman. Sevgi olmasaydı əgər. Olsun, qoy həmişə olsun. Olsun sevgi. Hamı sevsin. Sevən insan yaşasın. Sevən insan qalib gəlsin. Növbədə D bilim rubrikasıdır. Gəlin birlikdə uşaqlara kitabları sevdirək. Əziz uşaqlar, hörmətli valideynlər, bu gün də sizinlə görüşməyə çox şadam. Biz yenə də kitab haqqında, uşaq kitabı haqqında, kitab aləmi haqqında söhbətimizi davam edəcəyik. Mən istəyərdim ki, bugün biz təkcə uşaq kitabında yox, biz oyun kitabı haqqında danışaq. Oyun deyəndə təkcə, bu o deməkdir ki, təkcə kitab oxumursunuz. Kitabı siz alətə çevrilib, müəyyən maraqlı işlər təşkil edirsiniz. Nə etməliyik ki, uşaq kitabı sevsin, uşaq kitabla dost olsun. Və bu dostluğu ömür boyu öz ürəyində saxlasın. Buna mən deyərdim ki, birbaşa ola bilsin ki, siz kitabı da göstərməyəsiniz. Kitabın ola bilsin ki, kitabı oxuyanda uşaq üçün bu darıxdırıcı ola bilər. Ona görə mən məsləhət görürəm ki, siz uşağı birinci elə kitab seçməlisiniz ki, o onu cəlb eləsin. Rəngi ilə, mövzusu ilə, ölçüsü ilə cəlb edici olsun. İkinci, bu uşağı, bu kitabı uşağın aləminə daxil edəsiniz. Bu oyun aləmi ola bilər və bu kitab uşağın oyununda böyük bir rol oynaya bilər. Həmin oyunu, məsəl üçün, mən dediyim kimi siz başlaya bilərsiniz oyuncaqlardan. Mən sizə məsləhət görürəm ki, belə komplektlə siz, belə komplekti əldə edərək uşaqla müxtəlif fəaliyyətlər, uşağa yaxın olan, maraqlı olan işləri təşkil edəyəsiniz. Amma mövzuya bunları bir mövzuya bağlayıb, bir mövzunu əhatə edərək, həqiqətən siz onlarda onda məntiqli, sistemli, müəyyən sahə ilə, müəyyən mövzu ilə bağlı olaraq siz onda biliklər, həm də vərdişlər əldə edirsiniz. Və əlbəttə ki, çox vacib məsələ odur ki, siz burada, bu oyunda, bu oyun komplektə aid olan əşyalarla, kitabdır, oyuncaqdır, şəkildir, puzzle-dır, onlardan istifadə edərək birgə bu işi görəsiniz. Əməkdaşlıq qurasınız. İnanıram ki, maraqlı oldu sizin üçün, faydalı oldu. Gələn görüşlərə də sağ olun. Biləndərdə xəbər vaxtı. Avropada insanın işdən çıxıb evə getdiyi zamanda iş saati kimi hesablanır. Sizcə, Mina xanım, bizdə belə bir şey olsaydı, hamı piyada gedərdi, yoxsa ümumiyyətlə, siz bu məsələyə necə baxırsınız? Mən bu məsələyə məncə maşınla gedərdim. Tez. Bəli, maşınla daha tez çatardım. Əksinə, tez işə çatdın, onda nə oluyor? Əslində, hamı piyada gedərdi ki, bir az uzansın vaxtı. Səhər onda çıxırsan, misal üçün, Lökbatandan gəlsən, ya da yeni günəşindən gəlsən, çatırsan saat 2-də işə, 2-dən 3-ə kimi nahar, sonra 3-də gəlsən evə və cəmi 10 saniyə işləyirsən. Yaxşı baxırsın bunu? Bəli, bu yaxşı baxıram. İnsan piyada getsə, işə gec çatar, amma... Az işləyər də, hə? Yox, İnsanlar işə piyada gedəndə yorula bilərlər. Onun üçün, getmək üçün avtobusla getmək lazımdır. İşləməsinlər, evdə otursunlar. Evdə otursunlar. Avropada insanın işdən evə çıxı getdiyi zaman da iş saati kimi hesablanır. Siz buna necə baxırsınız?
olardı. Və sonda o kimdir rubrikası? Mən sizə şəkil göstərim, siz tapırsınız o kimdir. Hazırsınız? Bəli. Şov biznesi yaxşı tanıyırsınız siz? Bəli. Məşhurlarımızı tanıyırsınız? Bəli. Məni tanıyırsınız? Bəli. Diqqətlə. Bu müğənnidir. Müğənni. Kimdir? Təxminən. Nağara. Bəli, nağara çalan. Nağara çalan. Diqqətlə bax. Kimdir? Bu. Aktyor. Aktyor. Hı-hı. Aktyor. Hansı filmlərdə çəkilir? Hansı film? Savaş, dəhşətli, komediya. Savaş. Savaş. Kim ola bilər? Bu? Operatör. Çörmüş. Qara operatör. Görsən, bizdə kim operatör işləyir? Haa, bu müxənnidir. Müxənni? Johnny. Bu şey adı... Cahit Hüseynli. Aferin. Götürün konfetinizi. Cahitdən sizə, Johnny'dən sizə salamlar. Johnny. Biz də Johnny'ə buradan salam göndəririk. Salam Johnny'ni. Rusiyadadır Johnny. Bilirsən, Rusiya müğənnisidir. Ona görə Rusça ona salam göndərə bilərsən. Sən dinlə, mən tərcümə eləyim. Buyur. Nə arzulamaq istəyirdin Johnny? Yox, söhüş olmaz. Söhüş demək. Operatoru tərcümə eləyir, yaxşı. Sən dinlə, mən tərcümə eləyirəm. Buyur. Я бы хотел, чтобы ему я желал всего доброго, он жил всегда хорошо. Uzun ömür, can sağlığı, yaxşı yaşasın. Я желаю с тобой увидеться, Джонни. Мен арзу дырым сенден görüşüm ve... Джонни. Джонни, мы тебя любим и гордимся тобой. Джонни, biz seni sevirik ve seninle fəxr edirik. Пока, Джонни. Sağ ol, Джонни. Пока, Джонни. Sağ ol, Джонни. Bir insanın axmaqlığı o bir insanın uğurudur. Francis Bacon. Hələlik. Başlayaq. Bəli. Çən klonlar. Öz saçını... Tanıyırsan onu? Kimdi o? Səbinə xala. Salamı tanıyırsınız? Bəli. Salam. Kansanir vurur belə havanı, hava belə gəlir. Okey. Bu... Vesela şagaç, paprastoram. И, конечно, припевач. Лучше хором. Gördün? Sonra heç nə? Misal üçün, təzə telefon, velosiped. Mənim gözəl ailəm var. Sizi məcbur ediblər bunu deməyə. Qorxmayın, biz sizin... Kosmosa qədərdir. Tak, Petruşka. Yox. Deyirlər də, mamalar demirlər. Korona brat, nəyət, nə korona brat. Biz nəyəm. Baxın, görürsünüz? Bilirəm. Vav, baxın.